Salam dostlar. Bugün Şöhrət Məmmədovun öpüm nəfəsindən mahnısına nə qədər pul qazandığını hesablayacağıq. İlk növbədə YouTube 1000 baxışa 0,5 dollar pul verir. Və bunu verilməliyik. 100 milyon, 115 milyon hesablanır. 15 milyonu bir kənara, 15 milyonu sonra hesablayarıq. 100 milyonu ilk növbədə 100 milyon 1 soba belə oldu mu? Tak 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 tak. 100 milyon. 100 milyon. Baxın elə burada da göstərə bilərəm. Mahnıya girək. Dəqiqlik olsun da. Baxın. 115 milyon. Tam düzdür. 100 milyonu buradan bölürük 1000-ə. 1000-ə böldükdə cavab eləyəcək 100 min. Sonra isə 100 min isə vururuq 0,5-ə 50 min dollar pul eləyir. 50 min dolları indi bir yana qoyaq. 50 min. İndi 15 milyonu hesablayaq. 15 milyon. 50 min bir cibimizdədir. 50 min cibimizdə. 15 milyonu böldük 1000-ə. Vurduq 0,5-ə. 7500 50 minin üstüne de gəlirik. 50 minin de üstüne gəlirik. 7500 elədi 57500. Bunun 700 neçə min var da onu da hesablamayacağım. 57500 dolar pul qazanırdı. Yani bu şəxs 57500 dolar öpüm nəfəsindən arasından pul qazanırdı. Bir mahnıdan bu qədər pul qazanmaq. Yəni bunun aranjmanı zadı deyək tutsun bir 1000 manat, 2000 manat, tam 5000 manat deyək də tutdular. O qədər tutmaz, əminəm çünki yəni güclü klip deyil. Yəni bu qədər tutdu da. Yəni hamısını hesablasaq bir 5000 manat tutar. Bu da 57500 qazanır. Zor. Hələ 700-ünü hesablamadım da. Yəni bu qədər. Sağ olun, salamat qalın, özünüzə yaxşı baxın.